Pensiyalarda artım dinamikası devam edip, geçen yıl pensiyaların orta aylık məbləği 9% artarak 331 manata, o cümleden yaşa göre pensiyaların orta aylık məbləği 8% artarak 358 manata çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata göre, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabelindeki Dövlət Sosial Müdafiə Fondu tarafından ötən ildə sosial ödənişlerin, o cümleden pensiyaların her ay müvafiq qrafik əsasında vaxtlı-vaxtında ödənişi təmin edilib. Ümumilikdə 2021-ci ildə pensiya təminatı üzrə əvvəlki ilə nisbətən 118 milyon manat çox olmaqla 4 milyard 592 milyon manat vəsait ödənilib. 2019-cu ilin əvvəlindən pensiya təyinatı avtomatlaşdırılıb. Ötən dövrdə 48,3 min, o cümlədən 2021-ci ildə də 22,6 min pensiya təyinatı elektron sistem üzərindən proaktiv qaydada həyata keçirilib.